Salam. Ağır fəsadları ilə dünyanı təhdid etməyə davam edən koronavirusla hazırda 210 ölkə mübarizə aparır. Azərbaycan dövlətinin vaxtında atdığı qabaqlayıcı addımlar nəticəsində virusla bağlı vəziyyət nəzarətə alınıb. Lakin bu, virusla bağlı mübarizədən qalib çıxmağımız anlamına gəlmir. Hələ ki, qabaqlayıcı tədbirlər çərçivəsində Azərbaycanda aprelin 20-sinədək xüsusi karantin rejimi elan olunub. Vaxta az qalır. Bu mənada real vəziyyəti nəzərə alsaq, indiki durumda karantinlə bağlı hansı qərarın verilməsi məqsədə uyğun olardı? Bu barədə müzakirəmizi baş infeksionist Cəlal İsayevlə aparacaq. Cəlal müəllim, xoş gördük sizi. Xoş gördük. Cəlal müəllim, ölkə başlı ötən gün keçirdiyi müşavirədə də vurğuladı ki, koronavirusla bağlı vəziyyəti ölkədə nəzarətə almaq mümkün olubdur. Və ölkə başçısı bildirdi ki, mütəxəssislərin rəyi nəzərə alınmaqla yaxın günlərdə xüsusi karantin rejimi ilə bağlı qərar veriləcək. Mütəxəssis kimi sizin fikriniz bizə çox maraqlıdır. İndiki halda xüsusi karantin rejimi ilə bağlı hansı qərarın verilməsi daha düzgün olardı ki, təhlükənin qarşısını ala bilək? Yəni, bu hazırki dövrdə koronavirus infeksiyasının yayılmasının, yəni respublikamızda təsadüflərinin azalması müşahidə olunur. Bir növ elə bil ki, bir neçə gündə artıq bir sabitlik də qərarlaşıb. Amma bu, bizi arxayınlaşdırılmamalıdır. Çünki bu infeksiya hava damcı yolu ilə yayılan infeksiyadır. Hava damcı infeksiyalarında da hər cür hadisəni gözləmək, hər cür təlatümləri, enib qalmaları gözləmək mümkündür. Çünki bu dövrdə insanların hələ biz karantin rejim tərtib eləməmişdən əvvəlki dövrdə baş verən yoluxmalar var ki, onlar hələ də virusu ifraz edən insanlar ola bilər, qalışmış olsun və onların biz azad hərəkətinə imkan versək, digər insanların yoluxmasına səbəb ola bilər. Ona görə də arxayınlaşmaq olmaz. Mən hesab edirəm ki, karantin rejiminin bir qədər də uzadılmasına ehtiyac var. Yəni ki, tam biz əminliklə etap-etap sonradan karantin rejimi yumşaldılmasına imkan yaransın. Yoxsa birdən-birə, yəni indidən başlasaq, bu biraz mən deyərdim ki, mənim fikrimdir, səhv etmiş olaraq. Yəni bunu hər halda bir uzatmaq vacibdir. Cəlal müəllim, özü bir halda ki, bir çox sosial şəbəkələrdə, eləcə də bəzi kütləvi informasiya vasitələri belə bir məlumat yaydılar ki, güya isti hava şəraitində bu infeksiya, bu virus özünün yoluxduruculuq qabiliyyətini öldürür. Bu da təsdiqini tapmadı. Yəni, bunu nə üçün soruşuram? Qarşıdan bilirik ki, isti yaz günləri, onun arxasınca da yay fəsli gəlir. Lakin bu demək deyil ki, deməli, virusun yayılma sürəti aşağı düşəcək. Siz necə düşünürsünüz barədə? Yəni, bu fikir oradan qaynaqlanır ki, adətən bu respirator virus infeksiyaları mövsümü infeksiyalar hesablanır. Koronavirus da bir respirator virus infeksiyasıdır. Bu qəbildən bunu respirator infeksiya kimi mövsümü xəstəlik hesab eləmək olar. Yəni, havaların istiləşməsi görürük ki, mövsümü xəstəliklər, bu respirator infeksiyalar dayanır, qrip və digər xəstəliklər yay fəslində isti fəsillərdə müşahidə olunmur, soyuq fəsillərdə yenidən baş qaldırır. Koronavirusda da belə bir hadisəni gözləmək olar. Amma bununla belə bu bizi arxayınlaşdırılmamalıdır. Çünki ölkədə xəstələr varsa, yaxud virus gəzdirənlər varsa, bu istər isti hava olsun, istər soyuq hava olsun, xəstəliyi keçirməkdə davam eləyəcəkdir. Orqanizmimizdə 37 dərəcə bu koronavirusun inkişafı üçün əlverişli bir temperaturdur. Yəni, orqanizm mühitində. Xarici mühitdə ola bilər ki, 37 dərəcədə 1-2-3 günə bunlar tezliyə tələf olsun. Amma orqanizm mühitində bu belə deyil. Virus ifraz edən insanlar digər insanları xəstələməsinə sahib olacaq. Məsələn, bu isti ölkələrdə bu yayılır ki, elə deyil mi? Bəli, onu da qeyd edək ki, bu virus biz təzə öyrənmişik. Özünü necə aparacağını, bu isti dövrdə necə vəziyyət yaradacağını bilə bilmərik. Bu hələ təzə-təzə başlayan bir infeksiyadır. Elə bir vəziyyət yarana bilər ki, istilik dövründə, bunu bayaq qeyd elədim, yoluxma yolları, hava damcı yolu, təmas yolu, bir də qida, sonra içdiyimiz sudan da belə keçə bilər. Yəni, fekal-oral yoluxma mexanizmində də malikdir. Fekal-oral yoluxma mexanizmi olan infeksiyalar yay fəslində daha da artır. Yəni, bunları nəzərə alsaq, yəni bunu gözləmək, buna arxayın olmaq düzgün deyil. Biz öz tədbirlərimizi davam etdirməliyik. Bu koronavirusa qarşı ciddi önləmlər alınmalıdır ki, sonra bizim səhiyyə sistemi bunun qarşısında aciz qalmasın. Niyə aciz qala bilər? Xəstələrin sayı çoxalar, xəstəxanalarda yerimiz olmaz, reanimasiya şöbələrində yerimiz olmaz. Bu baxımdan biz vaxt tutmalıyıq.
Cəlal müəllim, eyni zamanda təcrübə də göstərdi ki, müşahidələr eyni zamanda göstərdi ki, koronavirus yoluxduruculuq qabiliyyətinə görə çox bir təhlükəli şəkil alır. Bu mənada xüsusi karantin rejiminin bəlkə mərhələli şəkildə yumuşaldılması nə dərəcədə məqsədə uyğun olardı? Halbuki, məsələn, qonşu ölkələrdə bir-iki xüsusi karantin rejimini hətta uzatdılar vəziyyəti nəzərə alaraq. Yəni, məsələn, Gürcüstanda buna misal göstərmək olar. Yəni, mərhələli şəkildə belə yumşaldılması indi mən hesab edirəm ki, düzgün olmazdı. Müəyyən mərhələdə bu insanların bir qisminin işə çıxması, tutaq ki, supermarketlərdir, digər alış-veriş məskənləridir, yaxud iş yerlərinin açılması, bu insanların ora toplaşmasına səbəb olacaq. Bu da xəstəliyin yayılmasına mütləq rəvac verəcək. Mütləq o artım müşahidə olunacaq. Ona görə də hal-hazır ki, dövrün bir qədər də uzadılması çox vacib şərtdir. İndi biz fövqəladə hal elan eləmirik ki, biz elan edirik ki, biz istəyirik ki, bu dövr uzansın, insanların sosial tədric mümkün qədər uzadılsın ki, bu yoluxma ehtimalı bununla daha çox bağlıdır. Bilirsiniz, koronavirus hava damcı infeksiyası kimi, hətta qripdən də yoluxuculuğu çox yüksəkdir. Bunun əlimizlə, təmasla, qida ilə yoluxma ehtimalı aşağıdır. Yəni, əsas yoluxma təhlükəsi, epidemiyanın yayılma təhlükəsi hava damcı yolu ilədir. Bu da sosial tədric və insanların çölə çıxmasının qarşısının alınması, xüsusən yaşlıların, xəstələrin və burada xəstəliyin yayılmasının qarşısının ön alınmasına səbəb olacaqdır. Hazırki dövr, bax, indi stabilliyimizi saxlamalıyıq ki, sonradan bunun altını çəkmək, ağrısını çəkmək. Cavan, virusun növbəti dalğasını gözləmək olarmı? Bax, indiki real vəziyyətdə bilirik ki, hələ də təhdid etməkdə davam edir dünyanın növbəti dalğası da mümkündür olsun. Bax, hazır ki, indiki real vəziyyətdə belə bu mümkündür. Çünki bizim, bilirsiniz ki, son dövrlər insanlarımızın artıq bu qanunlara uyması, əməl etməsi göz qabağındadır. Çox insanlar artıq bunu əməl eləməyə başlayıb. Az bir qism insanlar var ki, onlar yenə də bu deyək ki, qanunu pozmur, qanundan yan keçirlər. Bax, belə insanlar çox təhlükəlidir, onlar xəstəliyi yaya bilərlər, başqalarına keçirə bilərlər. Və bilirsiniz ki, bir infeksiya xəstələnmiş insan bəzən 4-5 orta hesabına götürülür, amma 20 hətta düşdüyü mühitdən asılı olaraq 50 adam belə yoluxdura bilər. Bax, bunu nəzərə alaraq biz bu mərhəlili şəkildə yumuşatmaya getməməliyik. Hələlik getmək olmaz. Müəyyən dövrdən sonra təhlil olunar vəziyyət, xəstəliyin yayılma etapları hamısı öyrənlər, araşdırırlar və qərara gəlinər ki, məsələn, bu mümkündür, mümkün deyil. Cəlal, Azərbaycanda koronavirusla bağlı real vəziyyəti necə şərh edəriz? Məsələn, biz bilirik ki, artıq son günlərdə şükürlər olsun ki, artıq sağalanların sayı artır. Ölkə başçısı da bunun nikbirliyə əsas verdiyini qeyd elədi ötən gün müşavirədə. Siz bir mütəxəssis kimi real vəziyyəti necə şərh edərdiniz? Mən qeyd edeyim ki, doğrudan da bu belədir. Çünki haradasa sağalanlar, xəstələnənlərin, yoluxanların haradasa 30%-dən bir qədər yuxarı insanlarda sağalma hadisəsi qeyd olunur. Və ağır xəstələrimiz də o qədər yüksək deyil. Ümumi xəstələrin haradasa 1,5% ağır xəstələr təşkil edir. 2-dən bir qədər yüksəkdir. Ölüm hadisələri, ölüm faizi də 1,2%-dən yüksək deyildir. Yəni, bizdəki indiki dövrdə koronavirusun yayılmasını, bu da bir qənaət bəxşi yox, yəni belə deyək ki, təhlükəli deyil. Təhlükəli dərəcədə deyil, ölüm hadisələri də o qədər yüksək deyil. Yəni, bu bizi kifayət qədər rahatlandırır, amma bununla bərabər rahatlamaq olmaz. Yəni, hər zaman bu infeksiyadan hər şeyi gözləmək olar. Yəni, biz rahatlanaq ki, bu belə də gedəcək, yox. Yəni, bunu ciddi tədbirlərimiz davam etməsə, bu artım birdən-birə bir təkanvari artım müşahidə oluna bilər. Yətər birdən-birə 105-ə çıxmadı, elə də bir 105 yenə müşahidə oluna bilər, hətta ondan da artıq ola bilər olsun. Cəlal müəllim, bu xroniki xəstələrin ən böyük risk qrupuna daxil olduğu məlumatı açıqlandı. Operativ qərargah və təbib də bu məlumatları vaxtaşırı və gündəlik olaraq demək olar ictimaiyyətə açıqlayır. Amma istəyirəm ki, siz həm də bu virusun bir arealı haqqında danışasınız ki, tək xroniki xəstələr deyil, sağlam adamlar da bu virusa yoluxurlar, deyilmi? Yəni, o xroniki xəstəliyin olması virusun yoluxmanın artırmasını demək deyil. Yəni, xroniki xəstələrdə yoluxan insanlarda xəstəliyin ağır keçmə ehtimalı yüksək olur. Bütün hamı bu virusa qarşı həssasdır. Bu yeni bir virusdur. SARS-dan törəmə bir
mutant virüstü. Yani orada insanlarda bunların insanın kanında hiçbir antitel yoktu ona karşı ki bu korusun. Ona göre uşaq da, böyük de hamı virüse karşı hassastı ve yoluxma ihtimali yüksekti. Ve bizim yaşlı insanları neye göre çok öne kabardırız ki bunlar immün sistem bu ve diğer yaşla mı bağlı, yanaşı giden bir hastalığıyla mı bağlı aşağı düşmüş olur ve böyle insanlarda hastalık ağır geçir. Ona göre de onları biz daha çok korumalıyız, daha da çok dikkate almalıyız. Ve cavanlar da bunu özleri bilmelidirler ki, ola bilsin cavan organizmidir, bu hastalığı yüngül keçirsin, hiç klinik alametler bir yüze vermeden keçirsin. Onlar gündelik faaliyetlerine meşhur olmakla, harasa gitmekle, hansısa bir ictimai yerde olmakla, kafalı mekanda olmakla, diğer insanların ve eve gelirken evdekilerin yoluxmasına sebep olur. O da bu da hastalığın yayılmasına, hemen o yaşlı insanların ve de insanın özünün qohumlarının, yaxın əqrabalarının xəstələnməsinə ve onların da ağır keçirməsinə səbəb ola bilər. Bu nöqteyi nəzərdən bu yol verilməzdir. Canan, Azərbaycanın koronavirusla mübarizə modeli, ümumiyyətlə bu həmin bu mübarizə proqramı deyək, bir kompakt bir proqram artıq dünyada bir nümunəyə çevrilib. Avropa ölkələri belə Azərbaycanın koronavirusla mübarizəsini nümunə kimi göstərirlər. Belə deyək, bu mübarizədən qalib çıxmaq üçün Azərbaycan vətəndaşı və dövlət həmrəliyi çox önəmlidir. Bunu biz hər gündə demək olar ki, insanlara aşılayırıq, təbliğ edirik ki, yəni vətəndaşlar bu məsələdə dövlətin yanında olmalı, çünki bu artıq milli təhlükəsizlik məsələsinə çevrilib. Bunu nəzərə alaraq, xüsusilə bu isti yaz günlərində Azərbaycan vətəndaşına bəlkə bir çağırış da edək buradan ki, evdə qalmaqla həm özlərini, həm ətrafı qoruyacaqlar. Təbii ki, bu son dövrlərin müşahidələri göstərir ki, bizim vətəndaşlarımız dövlət tədbirlərini demək olar ki, əksəriyyət insanlar, mən deyərdim 90%-ə qədər insanlar bunu dəstəkləyir və bunu tabi olur deyək ki, yəni uyurlar buna. Bilirlər ki, bu görülən tədbirlər bunların sağlamlığı üçün görülür. Dövlət bu boyda vəsait xərcləyir. Bu boyda insanlar, dövlət qurumları, işte istər hüquq mühafizə orqanları, istər səhiyyə qurumları, istər kömürlük işçiləri bu işə cəlb olunublar və bilavasitə bu işin qarşılarına məqsəd qoyublar ki, bu xəstəlik yayılmasın. Bu məqsədə də müəyyən mənədə nail olmuşuq. Təbii ki, biz öz işimizlə vətəndaşlarımız da bizə köməkliklərini əsasız gəlməyib. Bir vahid bir orqanizm kimi buna qarşı vətəndaşlarla bir yerdə mübarizə aparmışıq. Bu da dövlətin tədbirlərini vətəndaşların dəstəkləməsinin nəticəsində əldə olunub. Mən hesab edirəm ki, bundan sonra da vətəndaşlarımız bu yöndə hərəkətlərini əsirgəməyəcəklər, bu yöndə bizə dəstək olacaqlar, özlərinin sağlamlığını qorumaqda, digər vətəndaşların yoluxmasının qarşısını almaqda. Bilirsiniz, bu xəstəliyin olması təkcə insanların sağlamlığını təhdid eləmir ki, həm də bizim iqtisadi durumumuza güclü zərbə vurur. Yəni, gəlin bu qanunlara əməl eləyək, tezliklə bu vəziyyətdən çıxaq ki, dövlətimiz də bu istehsalla məşğul olmağa imkan tapar insanlar iqtisadi durumumuzu getdikcə artıraq. Yəni həm iqtisadi durumumuz, həm sağlamlığımız bu xəstəlikdən çox şey asılıdır və buna qarşı mübarizədə gəlin bir olaq. Birgə mübarizə aparaq. Dövlət tədbiri verir, görür və bu tədbirə əməl eləyək. Tədbirə əməl olunmasa, tədbirdən yan keçənlər çox olsa, xəstəliyin yayılma ehtimalı da çox olar. Mən bunu hamıya, bütün vətəndaşlarımıza, bütün insanlara çatdırıram ki, bu yönümdə tədbirlərə uyusunlar və bu yönümdə yaxından bizə kömək eləsinlər. Yan keçməkdən söz düşmüşkən, yeri gəlmişkən Cəlal müəllim, biz bilirik ki, mart ayının 31-nə xüsusi karantin rejimi bir qədər də dərinləşdirilib, sərtləşdirilibdir. Bəli. Lakin bununla belə xüsusi icazə almış şəxslər belə, biz bilirik ki, Daxili İşlər Naziri müvafiq icazəsi əsasında 2 saat evdən bayraq çıxma icazəsi var. Apteka gedənlər, xəstə yanına gedənlər. Lakin müşahidələr göstərdi ki, hətta marketlərdə tutaq ki, deyək ki, bir çörək alıb evinə dönməyənlər də var. Yəni vaxt itirənlər var. Bu da yoluxma riskini artırır. Doğrudur, böyük marketlər, biz bunu təqdir edirik ki, təhlükəsizlik tədbirlərini gördülər. Amma görməyənlər də var axı. Məhəllədə də axı kiçik mağazalar var, hansı ki, orada heç bir tədbirlər görünmür. Belə vətəndaşlar nə etməlidir yəni? Yəni, bilirsiniz, təkcə mən o marketlərə icazə alan, həkimə gedməyə icazə alan, ya apteklərə getməyə icazə alan SMS-lə gedənləri mən nəzərdə tutmuram, ümumiyyətlə. Onlar da var, doğrudur. Ümumiyyətlə, icazəsi olan hansı ki dövlət qurumunda işləyir, onların icazəsi var, həkimlərdir, polis işçiləridir, yaxud siz
mətbuatçılar və bir çox insanların burada doğrudan da dövlət icazə verib, onların hər birinin icazə kağızı var. Mən fikir vermişəm, mən neçə dəfə yolda saxlayıb yoxlayırlar. Səhər işə gedəndə də, işdən qayıdanda da. Yəni bu çox yaxşıdır. Amma bəzən görürsünüz ki, bax sizin dediyinizə mən qüvvət verim ki, bu adam işə gedir. İşi qutarandan sonra götür, maşını sürür, başqa bir yerə gedir. Bu yol verilməz. Bunu veriblər ki, bu icazəni bizə işə gedək, işimizi görək, gələk evimizə. Yəni biz işdən çıxıb hər hansı bir yerə, başqa yerə gedəcəksə, onda bunu nəyə rejim oldu? Yəni bax bu da bu insanlar da bunu əməl eləməlidir. Təkcə adi vətəndaşlar yox, SMS-lə gedən, mağazına gedən yox, işə gedənlər, dövlət işinə mi gedən, yaxud müəyyən özəl təşkilatlar da işləyir bu dəqiq, onların işinə gedən, həkimlər mi, hamı buna uymalıdır, hamı bunu əməl eləməlidir. Biz bunu əməl eləsək, bax bu tədbirlər daha güclü, daha qüvvətli təsir göstərər. Məsələn, mən həkiməm, gedirəm, işimi görürəm, gəlirəm, bir başqa yerə gedirəm, dostumun evinə gedirəm, tanışımın evinə gedirəm. Bu yayılmaya rəvac verən bir amillərdən biridir. Bunu da mən tamaşaçılar nəzərinə çatdırıram ki, buna da eləməyək. Gəlin bir ay dözək. Vallahi bax, bir ay dözsək, bunları eləməsək, nəticəmiz daha yaxşı olar, daha gözəl olar. Cəmal, istəyirəm son olaraq koronavirusla mübarizədə istifadə olunan dərman preparatlarla danışaq, ad çəkməyək. Yəni o mənada ki, peyvəndlə bağlı vəziyyət bəllidir. Bir çox ölkələr açıqladılar ki, biz peyvənd əldə etmişik, lakin zaman lazımdır ki, həmin peyvəndlərin nə dərəcədə effektiv olduğunu şahid olaq. Bəs koronavirus virusunu belə deyək, məğlub edəcək dərman preparatları var mı? Mütəxəssis kimi sizin fikriniz bu çox maraqlıdır. Siz öncə o peyvəndi dediniz, peyvəndin də üzərində durmaq istəyirəm. Niyə? Çünki ola bilər ki, bu koronavirus davamlı olaraq davam eləsin. Hər il bizdə bir mövsümü infeksiya kimi qarşımıza çıxsın. Özür görürsünüz ki, kifayət qədər sürətlə yayılır, insanların tələf olmasına səbəb olur. Ona görə də peyvənd məsələsi çox vacib şərtdir. Mütləq bunu işdə, bu yöndə işlər yəqin ki, davam etdirilir. Bu peyvəndin hazırlanması yəni gündəmdə duran bir məsələdir. O ki, qaldı dərman preparatları, çox sayda dərman preparatları istifadə olunur. Onu da qeyd edək ki, həmin bu preparatlar, adlarını mən də demirəm, yəni əvvəllər hardasa bir 10 il bundan qabaq da istifadə olunur virus əleyhinə bir preparat kimi. Yəni müəyyən müvəffəqiyyət əldə olunmuş şəxslər üzərində tətbiq olunmuş və müəyyən nəticələr də əldə olunmuşdur. Amma bu ayrı-ayrı tək-tək insanlar üzərində sınaqdan keçirilmiş müvəffəqiyyət olmuşdur. Amma bunu bağlamayaq gərək o dərmanın bilavəsə koronavirusa təsir etməsi ilə. Ola bilər orqanizmin özü qüvvətli olub, sadəcə o dərman verilməsi ilə üst-üstə düşüb. Müasir dövrdə tətbiq olunan, təklif olunan dərmanların bir çoxunun ciddi yan təsirləri də var. Onlar da nəzərə alınmalıdır. Və hal-hazırda heç bir dərman vasitəsinin koronavirusa təsir elədiyi barəsində konkret məlumat yoxdur. Dəqiqləşdirilmiş bir məlumat yoxdur. Bu çox çətin bir məsələdir, vaxt tələb edən bir məsələdir. 10 illərlə bu viruslar öyrənilir, yenə də tətbiq olunur, fikirləşirlər ki, bəlkə yaxşı təsir göstərdi. Biz də adətən yaşlı insanlara ağır vəziyyətdə, reanimasiyada yatan insanlara tətbiq edirlər. Statistika göstərir ki, hətta bu dərmanların tətbiqi tək-tək insanlara kömək eləsə də əksəriyyətə kömək eləmir. Yenə ölüm hadisələri həmin yüksək səviyyədə qalır. Yəni bu dərmanlar göründüyü kimi elə bir dəqiq təsirə malik deyillər. Sadəcə belə bir kobud misal çəkək, insan boğulanda saman çöpündən yapışan kimi biz də əlimizi atırıq hər cür vasitəyə ki, bu xəstələr insanlara kömək eləyək. İndi bizim respublikamızda da o dərmanlardan təbii tətbiq olunur. Yəni bu yəni vasitə kimi, ümid verici bir vasitə kimi istifadə edirik. Müşahidələr də aparırıq, görək necə təsir göstərəcək. Amma hər halda bu dəqiqə Ümumi Dünya Səhiyyə Təşkilatının ciddi elmi tədqiqat işlərinin təsdiq elədiyi bir preparat yoxdur ki, bunu biz arxayın tətbiq edək ki, bu virusu tələf edəcək, inkişafını qarşısına alacaq. Sadəcə bir vasitənin bir az ümid verici görsənir ki, xəstələnmiş insanlardan, sağalmış insanların qan plazmasından istifadə olunur virusun demək ki, xəstələrin, ağır xəstələrin müalicəsində. Onların elə bir ciddi yan təsiri də olmur, amma hər halda ümid var ki, bu sahədə tədqiqatlarda müəyyən nəticələr əldə olunsun. Siz Ümumi Dünya Səhiyyə Təşkilatının adını çəkdiniz, yeri gəlmişkən biz də Ümumi Dünya Səhiyyə Təşkilatının əməkdaşları ilə həftədə iki dəfə telekörpü yaradırıq, onların fikirlərini peyvəndlə bağlı vəziyyəti soruşub şərh edirik. Cəlal müəllim,
Ümumiyyə Səhiyyə Təşkilatında əsas çağırışı bundan ibarətdir ki, xüsusi karantin rejimini, hətta bəzi ölkələrdə fövqəladə hal rejimini kör-körana şəkildə ləğv etmək olmaz. Onlar da təhlükənin hələ də qüvvədə olduğunu Mən bir söz deyim ki, yəni biz bilirsiniz ki, bu koronavirusla mübarizə ən ilkən başlayan dövlətlərdən biriyik. Hələ Çində bu vəziyyət gərginləşəndə biz artıq başlamışdı bununla bağlı. Bu vaxt Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrində bizə irad da tuturlar ki, siz insan hüquqlarını tapdalayırsınız, azadlıqlarını məhdudlaşdırırsınız. Yəni bizim ölkəmizin mən timsalında deyərdim ki, hər bir ölkənin özünün spesifik xüsusiyyətləri var. Ümumdünya Səhiyyə Təşkilatı öz tövsiyələrini verə bilər. Amma biz o tövsiyələrə baxıb özümüzün respublikamız üçün lazım olanları nəticə çıxarıb tətbiq eləməliyik. Və bu koronavirusa qarşı mübarizədə də biz bunu rəhbər tutub elədik. Yəni Ümumdünya Səhiyyə Təşkilatında olan insanlar adi bizim həkimlərimiz kimidir. Bu dəqiqə bizim həkimlərimiz, bizim səhiyyə sistemi çox güclüdür və bundan sonra daha da güclənəcəkdir. Görülən tədbirlər, çevik addımlar bunu göstərdi. Yəni biz Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə baxıb ondan müəyyən respublikamız üçün lazımlı nəticələri çıxarmamız vacibdir. Bu çox vacibdir. Kör-körana onların tövsiyələrinə əməl eləməyimiz düzgün olmazdı. Canan, mən çox təşəkkür edirəm studiyamıza gəlib suallarımızı cavablandırdı. Biz də hər kəs kimi ümid edirik ki, Azərbaycan bu mücadilədən çox az itkilərlə çıxacaq. İndiki halda isə bizim üzərimizə bir məsələyə riayət etmək düşür. Bir qayda bu da evdə qalmaqdır. Çünki biz evdə qaldığımız təqdirdə virusa qalib gələcəyik. Təşəkkür edirəm, gəldiniz. Xatırladım ki, studiyamızın qonağı baş infeksionist Cəlal İsayev idi. Biz Cəlal müəllimlə Azərbaycanda xüsusi karantin rejiminin indiki halda uzadılmasının nə dərəcədə məqsədə uyğun olmasını müzakirə etdik. Hələlik.